1993-cü ilin 4 iyun hadisələri bir günün, bir ayın içərisindəki proseslərin nəticəsi deyildi. Azərbaycan 1991-ci ildə de jure müstəqilliyini elan etsə də, əslində müstəqil ölkə kimi mövcud deyildi. 1992-ci ilin ilk aylarından şiddətlənən xaos, vətəndaş qarşıdurması Azərbaycanı fəlakətə aparmaqda idi. 1992-ci ilin fevralında törədilən Xozalı soyqırımı, bunun ardınca Şuşanın, Laçının itirilməsi, bu itkilər fonunda Bakıdakı hakimiyyət çəkişmələri yaxşı heç nə vəd etmirdi. 1992-ci ilin mayında axıcı hakimiyyətə gəldi, amma ölkəni xaosdan xilas edə bilmədi. Buna meydanlardan hakimiyyətə gələnlərin səriştəsi gücü satmadı. Nəticədə həm siyasi hakimiyyətdə, həm də orduda çox hakimiyyətlilik, daha doğrusu hakimiyyətsizlik hökm sürdü. Korpus komandiri Sürət Hüseynovla ölkə rəhbərliyi arasındakı nifaq 4 iyun hadisələrinə aparılan yolda dönüş nöqtəsi oldu. Əslində böhran baş verirdi. Bu həm siyasi böhran idi. Və bu siyasi böhranı da şərtləndirən ondan əvvəlki iqtisadi və mənəvi böhran yaranmışdı ölkədə. Nəhayət, iyunun 4-də Sürət Hüseynovu həbs etmək istəyən hakimiyyət ölkəni faciəyə apara biləcək səriştəsizliyə yol verdi. Uğursuz əməliyyat nəticəsində hər iki tərəfdən 35 nəfər həlak oldu. Gəncəyə göndərilmiş hökumət rəsmiləri Sürət Hüseynovun dəstəsi tərəfindən girov götürüldü. Bu hadisə Azərbaycanda dərinləşməkdə olan hərbi siyasi böhranı kritik həddə çatdırdı, ölkə vətəndaş müharibəsi astanasına gəldi. Üstəlik, cənubda və şimalda başlayan separatçılıq hərəkatı Azərbaycanı parçalanmaqla üz-üzə qoydu. Niyyət Azərbaycanda dövlət çevrişi edərək Rusiyanın xüsusi adamı kimi tanınan və Kreml tərəfindən himayə edilən təyyarəsi hava limanında hazır saxlanılan Ayaz Mütəllibova hakimiyyətin verilməsi məqsəd daşıyırdı. Lakin Azərbaycan xalqının iradəsi və bu iradənin qarşısında acizlik göstərən və bu iradənin əleyhinə çıxa bilməyən və çıxmaq cəsarəti olmayan Əlfəz Elçibək və onun komandası Moskvanın Kremlin planlarını pozmaq üçün olduqca optimal və doğru yola əl attılar və Heydər Əliyevi Naxçıvandan Bakıya dəvət etdilər. Və Heydər Əliyevin iyun ayının 9-da Bakıya gəlməsi və iyun ayının 15-də Azərbaycan Respublikasının Ali Sovetinin sədri seçilməsi Moskvanın bütün planlarını alt-üst etdi və Azərbaycan dövlətçiliyi qorundu saxlanıldı. Heydər Əliyevin gəlişi ilə Fatihullah 4 iyun qiyamı öz qarşısına qoyduğu məqsədə nail ola bilmədi. Bayaq qeyd etdiyimiz kimi Azərbaycan de jure müstəqilliyini faktiki müstəqilliyə çevirə bilməmişdi. 4 iyun hadisələri. Bu hadisələrin faciəvi sonluğunun qarşısının Heydər Əliyevin müdaxiləsi nəticəsində alınması ilə Azərbaycan həm də faktiki müstəqilliyə doğru iri bir addım atdı. De jure belə idi. De facto Azərbaycan müstəqil dövlət kimi fəaliyyət göstərmək imkanları yox idi. Çünki həmin zaman kəsiyində Azərbaycanda olduqca dərin iqtisadi, sosial, siyasi və hərbi böhran hökm sürürdü. Və ölkə idarə olunmaz bir durumdaydı. Belə bir zaman kəsiyində əlbəttə müstəqillikdən de facto danışmağın özü absurd idi. Başqa bir tərəfdən həm də Azərbaycanı mahiyyətcə müstəqilliyinə tamilə son qoyub onu bir daha təkrar edirəm. Forpost ölkəyə çevirmək, özündən asılı bir subyektə çevirmək üçün Moskvanın əlində kifayət qədər rıçaqlar var idi. Və bu rıçaqlar işə salınsa da Heydər Əliyev şəxsiyyəti, Heydər Əliyev dahiliyi, Heydər Əliyevin milli istiqlala və Azərbaycan dövlətçiliyinə sədaqəti və yüksək peşəkarlığı, idarə etmə qabiliyyəti, bacarığı və dövlət qurmaq istedadı Rusiyanın bu niyyətlərini heç endirdi və siz demişdən Azərbaycanın həm də de facto müstəqilliyi, həm də milli dövlətçiliyi xilas oldu. Beləliklə, Gəncədən götürülən sürət Azərbaycanın çiçəklənməsinin, parçalanmadan qurtulmasının əsasını qoydu. Nə qədər çətin olsa da, ölkə nahamar inkişaf yoluna qədəm qoydu.